Xoş gördük, həftənin təhlili vaxtıdır. Aydınlıq gətirməyə çalışacağıq ki, Vaqif məqbərəsi Rusiyanın Qarabağ siyasəti ilə bağlı hansı tarixi siyasi gerçəklikləri xatırladır? Cıdır düzü lakmus kağızı kimi. Orada işğalçı ilə torpağın gerçək sahibinin mahiyyətləri necə açıldı? Yeni media nədir və yaxın gələcəkdə hansı amil sosial şəbəkələrin zəif yerinə çevrilə bilər? Son aylarda ölkənin xəbər məkanının bir əsas newsmakeri var, Prezident İlham Əliyev. Bu həftə deyil oldu, dövlət başçısının Şuşaya səfəri ölkə gündəminin əsas hadisəsinə çevrildi. Həm də ona görə ki, bu səfər incə nüanslar və rəmziliklərlə xeyli zəngin idi. Əvvəla səfərin tarixinə diqqət yetirin. Adətən Qarabağla bağlı atılan heç bir addım təsadüfü vaxtı olmur. Şuşa səfəri də istisna deyildi. O, həm Şuşanın azadlığının elan edilməsindən düz 65 gün sonra, həm də Şuşada Molla Pənah Vaqif məqbərəsinin açılmasının 39-cu il dönümündə baş tutdu. O məbədin ki, açılışında İlham Əliyev özü də vaxtı ilə şəxsən iştirak etmişdi. Mən o günü çox yaxşı xatırlayıram. Mən haradasa orada kənarda durmuşdum. Burada atam və görkəmli mədəniyyət xadimləri yadımdadır. Azərbaycan və erməni şairləri şeirlər deyirlər. Hətta erməni şairləri Azərbaycan dilində şeirlər deyirlər. Bu bir dostluq bayramı idi, dostluq tədbiri idi. Heç kimin ağlına gələ bilməzdi ki, bir neçə ildən sonra burada separatizm baş alıb qalxacaq. Ermənistan Azərbaycana qarşı təcavüz edəcək, bizim tarixi şəhərimizi bizim əlimizdən alacaqlar, bizim tarixi abidələrimizi, məscidlərimizi, bu məqbərəni bugünə salacaqlar. Azərbaycan xalqının çoxəsirlik irsini Qarabağ diyarından silməyə çalışacaqlar. Heç kimin ağlına gələ bilməzdi. Molla Pənah Vaqif Azərbaycan tarixində kifayət qədər maraqlı figurdur. O, həm gözəl qoşmalar yazan şairdir, həm də Qarabağ xanının vəziri. Eyni zamanda həm ədəbiyyat, həm də dövlət adamı. Və Şuşada Vaqifin məqbərəsinin ucaldılması, orada Azərbaycanın tarixən həm mənəvi, həm də siyasi mövcudluğunun vurğulanması idi. Bu, 82-ci ildə baş verib. Həmin dövrdə ermənilər özlərinin Qarabağdakı varlıqlarını möhkəmləndirmək və saxta keçmiş uydurmaq istiqamətində artıq sistemli iş aparırdılar. Vaqifin məqbərəsi isə hamıya xatırlatmalı idi ki, bu torpaqlarda vəzir kim olub, xan kim olub və onlar hansı işləri görüblər. Qarabağ xanlığının həm də xarici siyasətinə rəhbərliyi eləyən Vaqif, Rusiya İmperatrisiyası 2-ci Yekaterina ilə məktublaşırdı və nəticədə Yekaterina da ona qarşı rəğbət və hörmət yaranmışdı. Bu fakt isə başqa məqamın haqqında düşünməyə vadar eləyir ki, Qarabağ adına Rusiya İmperiyası tarixən kiminlə təmasda olub? Bəli, bugün Rusiya özünü Qarabağdakı erməni icmasının hamisi kimi aparır, amma 18-ci əsrdə vəziyyət tamam başqa idi. Onda Qarabağ xanlığı ilə əlaqələr qurmaq üçün Rusiya İmperatrisiyası onun vəziri ilə yazışırdı, həmin torpağa köçürülmüş ermənilərlə yox. Bu mənada Şuşadakı Vaqif məqbədəsi həm də Rusiya-Qarabağ əlaqələrinin keçmişini xatırladan siyasi abidədir. Bundan başqa, Qacarın tələblərinə siyasi, politik, diplomatik cavabları ilə tarixdə qalan Vaqif Şuşanın alınmazlığının da personlaşması idi. Bütün bunlar birlikdə Molla Pənahı Şuşa üçün vacib, simbolik figura çevirirdi. Görünür, Ulu Öndər məhz bu amilləri nəzərə alaraq Şuşada Vaqifin məqbərəsini ucaltırmışdı. Eyni zamanda ermənilər də buna görə Vaqifin izini Şuşadan silmək üçün xüsusilə çalışıblar. Çünki Şuşadakı məscidlərə İran məscidi deyib tarixi saxtalaşdıra bilərsən, amma Vaqifin məqbərəsində nə deyəcəksən? Xumar-xumar baxan ala gözlərin, gərəkdi verəsən can qabağında yazan şəxsə, axı heç cür İran şairi demək olmaz. Ona görə də ermənilər Azərbaycanın məhz mədəni izlərini Qarabağdan silmək üçün xüsusi canfəşanlıq göstəriblər. Amma şairin dili ilə desək, ruzigarə qıl tamaşa, karə bax, kirdarə bax. Əlbəttə, Şuşanın köklü köməkli Azərbaycan şəhəri olduğunu sübut eləyən abidə təkcə Vaqifin məqbərəsi deyildi. Ulu Öndər sanki bilirmiş ki, gələcəkdə bu abidələr təkcə mədəni, mənəvi sərvət deyil, siyasi arqument kimi də çıxış eləyə bilərlər. Xurşudbanu Natavanın büstünü Heydər Əliyev özü şəxsən açmışdır. 82-ci ilin yay aylarında mən də o vaxt atamla birlikdə buradaydım. Bax, bir qədər bu yerdən aralı bir yerdə Xurşudbanu Natavanın büstü qoyulmuşdur.
Ermənilər daxil şəxsiyyətlərimizi, büstlərini təhkir edəndən sonra bunları əritmək üçün Ermənistana aparmışlar və bunları əridib, o ərintini satıb pul əldə etmək istəyirlər. Görün, nə qədər insanlar alçaq keyfiyyətli olmalılar ki, tarixi şəxsiyyətlərin xatirəsi olan büstlərini güllə ilə vurasan, təhqir edəsən, ondan sonra aparıb bunu əritməyə istəyəsən. Natəvan Qarabağ xanlığını yaradan və Şuşa şəhərinin əsasını qoyan Pənahəli xanın nəticəsi İbrahim Xəlil xanın nəvəsi Qarabağın sonuncu idarəçisi Mehdi Qulu xan Cavanşirin qızıdır. Yəni, şəcərəsi və taliyi demək olar ki, Qarabağ xanlığının və Şuşanın bütün tarixini əks elətdirən bir şəxsiyyətdir. Onun büstünü Şuşadan götürmək təkcə barbarlıq deyil, eyni zamanda düşünülmüş və gələcəyə hesablanmış siyasi akt olub. Azərbaycanın mədəni mənəvi izlərini Şuşadan silmək planının bir elementidir. Ona görə də dövlət başçımızın Şuşaya səfəri ilə Azərbaycanın mədəni və mənəvi ruhu da Şuşaya qayıtmış yaxud qaytarılmış oldu. Noyabrın 8-də biz coğrafi, hərbi və siyasi mənalarda Şuşaya dönmüşdük. Yanvarın 14-də isə mədəni və mənəvi mövcudluğumuz Şuşada bərqərar oldu. Dövlət başçımız əvvəlcə Şuşanı Azərbaycana, sonra Azərbaycanı Şuşaya qaytardı. Natəvanın, Üzeyrin, Bülbülün büstləri təkcə maddi abidə deyillər. Onların da hərəsi özlüyündə bir bayraqdır. Biri Azərbaycan tarixinin, digəri musiqisinin, zəkasının bayrağı. O bayraqların Şuşa qalasına sancılması ilə onun mədəniyyətimizin paytaxtı statusu təsdiqləndi. Amma bu prosesdə gözdən qaçırılmamalı olan başqa bir nüans da var. Müxtəlif vaxtlarda mənə bəzi insanlar müraciət etmişlər ki, bəlkə bu büstləri Bakının hər hansı bir yerində qoyaq, orada olsun, dedim ki, yox. Onları biz ancaq Şuşanı düşməndən azad edəndən sonra Şuşaya gətirib, öz yerlərində qoyacaq və öz yerlərində də qoyduq. Demək, Ali Baş Komandan hər zaman bilib ki, biz Şuşaya, Şuşa bizə qayıdacaq. Bunu həyatının missiyası sayıb hər vaxt. Çoxları zamanında anlayıb dərk etməsə də bütün addımları Şuşaya doğru atılıb. Sonda həmin missiyanı yerinə yetirib. Bu doğrudan xoşbəxtlikdir. Bir lider üçün də, bir xalq üçün də. Dünyada öz missiyasını bu cür şərəflə sona çatdıran liderlər də az olurlar, onları yetişdirən xalqlar da. Bugün gecə cəmi 5 saat yatmışam. Saat 5-də oyanmışam. Bilmirəm nəyə görə. Bəlkə dünənki gün çox həyəcanlı idi. Çünki Şuşanı görmək, Şuşaya qayıtmaq bu təkrar olunmaz bir hissdir. Ola bilər ki, Şuşanın bu səfalı təbiəti, havası kifayət edir ki, insan heç çox yatmaq da istəmir. Və Bakıya dönməzdən əvvəl bir daha gəlmişəm bura. Cıdır düzünə, Şuşanın tarixi yerinə ki, bir də Azərbaycan xalqına öz sözümü deyim. Deyim ki, biz xoşbəxt xalqıq ki, biz öz ərazi bütövlüyümüzü bərpa etmişik. Xoşbəxt xalqıq ki, müstəqil dövlət kimi özümüzü təsdiq etmişik. Cənab Prezidentin ailəsi ilə birlikdə Cıdır düzünə getməsi Qarabağın işğal və azadlıq tarixçəsinin bəlkə də ən mənalı rəmzi səhnələrindən idi. Çünki vaxtı ilə Paşinyan da Cıdır düzünə getmişdi, içki içib sərxoş halda yallı vurmağa. Haküylü və iyrənc bir siyasi vakxanaliya təşkil etmişdi orada. Bizim folklorda buna samanlıq toyu deyirlər. Adətən erkən orta əsrlərdə barbarlar ələ keçirdikləri sivil şəhərlərdə, mədəniyyət mərkəzlərində belə rəqslər edirdilər. Sanki Cıdır düzünün müqəddəsliyini murdarlayaraq onu qorxduqları sakrallıqdan məhrum etməyə çalışırdı ermənilər. Amma mistik bir mənzərə alınır. Elə bil, Cıdır düzünün özü onları qovub rədd etdi, murdarlığı götürmədi. Bir səhər Azərbaycanın müzəffər lideri ailəsi ilə orada armudu stəkanında paxlava ilə çay içsin deyə. Bu detalların hamısı önəmlidir. O çay məhz armudu stəkanında içilməli idi, özü də məhz paxlava ilə. Çünki bunların hamısı elə Cıdır düzü kimi Azərbaycandır. Azərbaycan Azərbaycana qovşanda isə ortada yad detallar olmamalıdır.
Paşinyana gəlincə, həyatın işinə baxın. Hazırda erməni cəmiyyəti onun arvadının Moskvaya niyə, nə məqsədlə getməsi üzərində baş sındırmaqla məşğuldur. Fikir verirsinizsə, cənab prezident Qarabağla bağlı bütün işləri sanki bir ritual kimi həyata keçirir. Yüksək saygı ilə təfərrüatlara fikir və diqqət verərək. Bütün bunlar onun üçün rəsmi tədbiri yox, protokol da yox, sanki bir ayindir. Onun məscidə və kilsəyə necə getməsi ilə cıdır düzündə necə səhər çayı içməsi arasında bir ruhi paralellər də tapmaq olar bəlkə. İkisi də müqəddəs məkandırsa, niyə də olmasın? Nədir Şuşanı müqəddəs eləyən? Uğrunda axıdılan qanlar, ulu öndərin vəsiyyəti, digər böyüklərimizin ruhları. Amillər çoxdur, amma vacib bir məqam var. Şuşa bizim xalq olaraq qürurumuzun ən həssas nöqtəsidir. Ermənilər həmişə bizim qürurumuzla oynamaq, ləyaqətimizə sataşmaq istəyəndə həmin nöqtədən vururdular. Və məhz Şuşanın alınması ilə Azərbaycanlı şərəfi bir dəfəlik bütün tənələrdən xilas oldu. Xatırlayıram, erməni separatçı rejiminin bəzi dırnaq arası nümayəndələri o vaxt demişdilər ki, ancaq bir halda Azərbaycan bayrağı Şuşada qaldırıla bilər. O da əgər Azərbaycan dırnaq arası Dağlı Qarabağ Respublikasını tanısa və Azərbaycan Dağlı Qarabağda öz səfirliyini açsa. Görün, nə qədər iyrənc, nə qədər təkəbbürlü ifadələr işlədilirdi. İndi sıçan kimi oturublar, dillərini qoyublar qarınlarına. Bir kəlmə də söz deyə bilmirlər. Biz gəlmişik bura qalib kimi. Bayrağı da qaldırmışıq. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Qarabağda hər yer müqəddəsdir. Məcid də, kilsə də, cıdır düzü də, İsa bulağı da. Kilsə demişkən, ermənilərin qazancı çoxsu dedikləri qazancı həmin o kilsədir ki, hərbi cinayətkar Arayik Artunyan Azərbaycan ordusunun Şuşanın 5 kilometrliyində olduğunu deyəndə əvvəlcə gedib orada şam yandırıb, sonra müraciət etmişdi. Məlum oldu ki, Qarabağda edilən erməni niyyəti qəbula keçmir. Bu yerdə hətta kilsə və şam da acizdilər. Müharibə dövründə ermənilər məhz bu kilsənin güya Azərbaycan tərəfindən atəşə tutulması ilə bağlı haküs almışdılar. İndi isə Azərbaycan prezidenti böyük sayğı ilə məscidlərimizlə yanaşı həmin kilsəni də ziyarət etməklə erməni təbliğatının nə qədər yalan, uydurma və həyasızlıq olduğunu bütün dünyaya göstərir. Hər kəs gördü ki, Ağdamdakı, Zəngilandakı, Qarabağın digər güşələrindəki məscidlərlə müqayisədə kilsə tamamilə əla vəziyyətdədir. Dövlət başçımızın bir səfərində Qarabağın həm keçmişi, həm də gələcəyi birləşmişdi. Şuşanın təkcə keçmişi yox, bir vaxt ermənilərin onu məhrum etdikləri gələcəyi də özünə qaytarıldı. Bu gələcəyin izləri Füzulidə beynəlxalq hava limanının təməlinin qoyulmasında göründü. Bu hava limanının əsas məqsədi Şuşaya xarici qonaqların gəlişini təmin etməkdir. Çünki buradan Şuşaya olan məsafə o qədər də böyük deyil və nəzərə alsaq ki, bugün Füzuli Şuşa 4 zolaqlı və bəzi yerlərdə 6 zolaqlı yeni avtomobil yolunun təməli qoyulub, xaricdən gələn qonaqlar Füzuli Beynəlxalq Hava Limanına gələrək çox rahat və qısa müddət ərzində Şuşa şəhərinə gələ biləcəklər. Plan aydındır. Şuşanı təkcə Azərbaycanın yox, bütövlüyü də Qafqazın ən gözəl və möhtəşəm turizm zonasına çevirmək. Bu, fərqli və özəl bir turizm mərkəzi olacaq. Orada gələnlər təkcə füsunkar təbiəti deyil, həm də tarix, mədəniyyət və unikal Azərbaycan ruhu görəcəklər. Şuşanın inkişafı sürətli və çox güclü gedəcək. Daha bir beynəlxalq hava limanının da Kəlbəcər və ya Laçında tikiləcəyi nəzərə alsaq, bütövlüyü də Qarabağ bir neçə ildən sonra regionun ən dinamik inkişaf eləyən bölgəsi olacaq. Bu isə artıq təkcə iqtisadiyyat və mədəniyyət məsələsi deyil, həm də sosial zəminli, siyasi, iqtisadi məsələdir. Çünki Azərbaycanın idarəçiliyi altında sürətlə inkişaf eləyən Qarabağ faktı ermənilərin düşüncəsini sarsıdacaq və dəyişəcək. Onların reallığa və Azərbaycan amilinə ayıq başla, açıq gözlə baxıb qiymət verməyə məcbur eləyəcək. Böyük qayıdışı təkcə qaçqın və köçkünlərin yurd yuvalarına qayıtmaları kimi qəbul etmək lazım deyil. Bu, Azərbaycanın Qarabağa qayıtması nəticəsində regionda yeni siyasi və iqtisadi reallığın yaranması kimi də başa düşülməlidir. Paralel olaraq isə bu həftə başqa sferada yeni reallığın yaradılması üçün addım atıldı. Söhbət Azərbaycan mediasından gedir.
Vətən müharibəmiz onu göstərdi ki, döyüş meydanında düşməni əzmək üçün müasir orduya ehtiyac olduğu kimi, informasiya savaşında qalib gəlmək üçün də müasir mediaya sahib olmaq vacibdir. Bəs nədir müasir media və ona doğru necə gedilməlidir? Həftənin digər önəmli və maraqlı mövzusu məhz buydu. Hər dəfə təzə ay çıxanda insanlar köhnəni doğrayıb ulduz etməyə tələsiblər. Kino yarananda onun teatrı, televiziyanın radionu, saytların qəzetləri, sosial medianın isə saytları öldürəcəyi deyilib, amma bunların heç biri doğrulmayıb. Əgər platforma ilə janr arasında düzgün uyğunluq seçilərsə, hər format öz yolunda inkişaf edə bilər. Azərbaycanda bu şərt pozulur. Misal üçün, saytlar xəbər oxumaq üçün ideal format olsa da, iri həcimli janrlar, məqalə, publisistika, oçerk, araşdırma, təhlil üçün qəzet daha yaxşıdır. Siz divanda əyləşib, qabağında bir stəkan çay, əlindəki telefondan yarım saat publisistika yaxud oçerk oxuyan insan təsəvvür edə bilməzsiniz. Ekran ancaq qısa janrları tələb edir və əksinə, Azərbaycan mediasında long read janrlara getdikcə daha az rast gəlinməsi qəzetlərin zəifləməsi ilə bağlıdır. Qapalı dairə yaranıb, qəzetlər oxunmadığı üçün ciddi janrlar sıradan çıxır, ciddi janrlar sıradan çıxdığı üçün qəzetlər oxunmur. Sosial mediaya gəlincə isə başa düşmək lazımdır ki, orada əsasən emosiyalara xitab edən məzmun və formalar çiçəklənirlər. Təkcə emosiyaların üzərində isə mətbuat qurulmaz, çünki mətbuat hisslərdən çox düşüncələrə xitab etməlidir. Ümumiyyətlə, dövlətlə medianın münasibətləri necə qurulmalıdır? Bu sualın bir mənalı və qəti cavabı yoxdur, çünki hər ölkənin öz modeli, öz yolu var. Nəzəriyyələr isə qismən köhnəliblər və heç biri yeni reallıqları tam əhatə eləmir. Misal üçün, bugün hələ öyrənilsə də medianın sosial məsuliyyəti nəzəriyyəsi 40-cı illərdə yaradılıb. 1956-cı ildə Amerikalı 3 sosioloq, Siebert, Peterson və Schramm, Four Theories of the Press, mətbuatın 4 nəzəriyyəsi adlı fundamental, bugün klassika sayılan kitabı yazırlar. Orada dövlət-media münasibətlərinin 4 növü göstərilirdi. Avtoritar, libertarian, sosial və sovet modelləri. Bu nəzəriyyənin yenilənmiş modeli isə 2004-cü ildə Daniel Hallin və Paolo Mancini'nin Müqayisəli Media Sistemləri, Media və Siyasətin 3 modeli adlı kitabında əks olunur. Onlar bir-birindən fərqlənən 3 model göstərirlər. Aralıq hövzəsi, Şimali Avropa və Şimali Atlantika modelləri. Bu regionların hər birində media dövlət, media cəmiyyət və media siyasət münasibətlərini digərlərindən fərqləndirən spesifik cəhətlər var. Məsələn, Şimali Avropa modelində siyasi pluralizm çox geniş yayılıb, amma dövlətin mediaya dəstəyi minimaldır, aralıq hövzəsi modelində əksinə. Birində fikir jurnalistikası daha geniş yayılıb, digərində fakt jurnalistikası. Birində, məsələn, Şimali Atlantika modelində media sırf kommersiya xarakterlidir və reklam bazarından asılıdır, digərində, aralıq özəsində yox. İdeal model nədir? Bunların hansını, hansı nisbətdə götürmək lazımdır ki, Azərbaycan mediası düzgün və lazımlı istiqamətdə gedə bilsin? Bu, əlbəttə, əsla sadə sual deyil. Əslində, hansısa modeli süni şəkildə tətbiq etmək də doğru olmazdı. Optimal variant, milli medianın özünün ekosistemində öz yolunu taparaq inkişaf etməsinə imkan yaratmaqdır. Bunun üçün əsas iş sağlam media ekosistemi qurmaq olmalıdır ki, yəqin medianın inkişaf agentliyi də məhz bu yöndə çalışacaq. Müasir dünyada medianın inkişafından danışanda son vaxtlar yeni media və strateji kommunikasiyalar terminlərindən daha çox istifadə olunur. Bu nə deməkdir? Biz 21-ci əsrdə imiclər, obrazlar dünyasında yaşayırıq. Dövlətlərin, liderlərin, siyasətçilərin, müxtəlif qurumların cəmiyyətlə uzunmüddətli, dayanıqlı münasibətlər qurmaq ehtiyacı var. Yeni dünyada ölkələrin sabit inkişafı böyük dərəcədə həm də bundan asılıdır. Bu mühitdə strateji kommunikasiyalar dövlətin həm daxili, həm də xarici siyasətinin uğur qazanmasına ciddi təsir edən yumşaq gücə çevrilir. Yeni media elə bir mediyadır ki, onun mühitində strateji kommunikasiyalar uğurla inkişaf edə bilsinlər. Demək, indiki dövrdə medianın inkişafından danışanda həm də bunu nəzərdə tutmaq lazımdır. Strateji kommunikasiyaların effektiv işləyə biləcəyi multiplatformalı informasiya mühiti. Bizdə isə çox vaxt müzakirələr yanlış istiqamətdə aparılır. Saytların inkişafı qəzetləri sıradan çıxaracaqmı? Sosial medianın inkişafı saytları kənara sıxışdıracaqmı? Və s. və ilaxır. Başa düşmək lazımdır ki, bu söhbətlər həmişə olub və heç nə, heç nəyi sıxışdırmayıb. Hər bir platforma öz yerini taparaq, öz segmentində möhkəmlənib.
Dövlət başçımız bu həftə Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərman imzalamaqla kütləvi informasiya vasitələrinin inkişafında yeni mərhələyə start verdi. Sənəddən aydın olur ki, bu, medianın fərqli keyfiyyət səviyyəsinə keçidə təkan olmalıdır. Azərbaycan mediası bütün formaları ilə dünyadakı müasir trendlərlə ayaqlaşmalıdır. Bu prosesə dəstək vermək üçün əvvəlki kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun yerində Medianın İnkişafı Agentliyi publik hüquqi şəxs yaradıldı. Hazırda Azərbaycan mediasının vəziyyətini birmənalı qiymətləndirmək çətindir. Bəzi istiqamətlərdə yaxşı dinamika var, bəzilərində geri qalırıq. Halbuki, medianın bütün cinahlarının tarazlı inkişafı təmin olunmalıdır. Bunun üçün ölkədə medianın inkişafı ilə bağlı strategiya hazırlamalıdır. Hazırda, əgər biz nizamnaməyə nəzər salsaq, görərik ki, orada nəzər tutulmuş istiqamətlər, məqsəd və vəzifələr əsasən 4 istiqaməti əhatə eləyir. Bu, medianın inkişafına dəstək verilməsinin artıq bir 4 istiqamətinin qruplarını müəyyən edilmiş olacaqdır. Bunlardan biri konsulyar dəstəkdir, digəri maddi texniki dəstəkdir, digər təşkilatı texniki dəstəkdirdir ki, biz hər birisini əgər izah etmək çalışsaq bu istiqamətlərdən görmüş olacaq ki, bunlarda həm jurnalistlərin peşə və ixtisasının artırılması, məsuliyyətli və peşəkar jurnalistikanın formalaşdırılması, media subyektlərinin iqtisadi müstəqilliyinin təmin olunması istiqamətində atılan addımlar və medianın artıq biznes bir modelinə keçirilməsini təmin etmək üçün agentlik tərəfindən göstəriləcək təşkilatı dəstəklərdir. Sosial şəbəkələrdən danışanda nəzərə almaq lazımdır ki, artıq bugünkü formatda onun da günəşi zeniti keçib və yavaş-yavaş quruba doğru əyilməkdədir. Bugünkü format dediyimiz 2010-2015-ci illər arasında formalaşmış strategiya və alqoritmlərdir. Onlar özlərini tükədiblər. Əlbəttə, inandırıcı səslənməyə bilər. Çünki elə məsələn, Facebook bugün nəhəng bir imperiyadır, tezliklə özünün pul vahidində buraxacaq. Amma bunu mən demirəm, Telegramın yaradıcısı əvvəllərsə VKontakte sosial şəbəkəsini qurmuş. Demək, sosial şəbəkənin nə olduğunu, necə işlədiyini hamımızdan daha yaxşı bilən Pavel Durov deyir. Bu çox maraqlı məsələdir. Gəlin onun mahiyyətinə varmağa çalışaq. Bu həftə cəmi 72 saat ərzində Telegramın istifadəçilərinin sayı 25 milyon nəfər artaraq 500 milyona çatdı. Aydın məsələdir ki, bu gedişlə tezliklə Telegram Facebook-u geridə qoyacaq. Nədir Telegramı bu qədər populyar, hətta Facebook-dan daha üstün eləyən? Alqoritmlər. Facebook-da məhz alqoritmlər müəyyən edirlər ki, siz öz lentinizdə nəyi görürsünüz, nəyi yox. Yəni, qərarı siz vermirsiniz. Siz manipulyasiya obyektisiniz. Tez-tez rastlaşdığı misaldır Facebook-da nöqtə vergül yalvarışları, amma mənası yoxdur. Facebook-un alqoritmləri məxfidir, onların necə işlədiyini heç kim bilmir və bu, indiyə qədər onun gücü idisə, indi əksinə zəif yerinə çevrilir. Telegramın alqoritmləri açıqdır və onun uğrundan belə görünür ki, gələcək məhz açıq alqoritmlərə məxsusdur. Sosial şəbəkələrlə əlaqəli xeyli etik və hüquqi sualları da üzə çıxır ki, onlar yığışdıqca cavablandırmaq getdikcə daha çətin olur. Əvvəl sual belə qoyulurdusa ki, sosial şəbəkələr tənzimlənməlidirmi? İndi həm də soruşuruq ki, sosial şəbəkə özü istifadəçilərin işinə, yazdıqlarına müdaxilə etməlidirmi və tənzimləməlidirmi? Etməlidirsə necə? Biz bu suallara cavab axtardıqca, yəqin ki, həmin bazarda da reallıq dəyişəcək, yeni oyunçular qabağa çıxacaqlar. Yeni media reallıqları bu deməkdir. Ona görə, prosesləri izləmək və imkan daxilində təhlil etmək vacibdir. Biz də sizin üçün elə bunu etməyə çalışacağıq. Növbəti Azvision-da görüşərik. Möhkəm olun.